Birleşmiş Ştatlar ordusunun general-leytenantı Roger Clotter Mariupol'da əsir götürülüb. Konkret Az xəbər verir ki, bu barədə Rusiyanın strateji Culture Fondation nəşri məlumat yayıb. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. General Clotter Alyansın quru qoşunları üzrə baş məsləhətçisidir. Komandanlıq qərargahı Türkiyənin İzmir şəhərində yerləşir. Onun tutulması ilə bağlı məlumatlar aprelin 6-sından yayılmağa başlayıb. Onun harada olduğu tam məlum deyil. Amerikalı jurnalistlər də Clotter'in izini itiriblər. Generalın tıxır qüvvələri tərəfindən tutulması ilə bağlı xəbər Halturner Radio Show portalında yerləşdirilir. Amerika agentliyi generalın harada olması ilə bağlı Pentagona sorğu göndərsə də cavab almayıb. Bu isə qəribə bir haldır. Çünki Pentagonun adətən jurnalistlərə tez cavab verdiyi məlumdur. Bu birbaşa Ukrayna Silahlı Qüvvələrinin ABŞ-NATO hərbçilərinin rəhbərliyi altında hücuma hazırlaşdığını sübuta yetirir. Və daha bir məsələ var. Həm Ukrayna, həm də NATO Mariupoldan hərbçilərin çıxarılmasını istəyir. Ukrayna israrla hərbçiləri götürmək üçün helikopterlər göndərirdi. Onlardan 4-ü artıq vurulub. NATO ölkələri isə hərbçiləri Azovstaldan çıxarmaq üçün Rusiyadan inadla humanitar dəhlizlər açmağı tələb edirlər. Bəs bu nə üçündür? Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.